vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə iyun ayının 11-inə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 25-30 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-18, gündüz 27-32 dərəcə isti olacaq. Qarabağ bölgəsində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 7-12, gündüz 13-18 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 14-18, gündüz 25-30 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq, lakin gündüz bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 27-32 dərəcə isti olacaq. Cənub bölgəmizdə bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-18, gündüz 25-30 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq, amma gündüz dağlıq ərazilərdə ara bir yağış yağacağı gözlənilir. Bəzi rayonlarda duman olacaq, şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 13-18, gündüz 23-28 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.